Salam, fizika üçün sertifikasiya nümunə test tapşırıqlarından keçən videomuzda 8-ci test tapşırığına qədər həll etmişdik. İndi 9-cu tapşırığımızdan baxaq. Çəkisi 500 Newton olan cisim üfüqi səthdə 200 Newton qüvvənin təsiri ilə bərabər sürətlə hərəkət edir. Cisimlə səth arasındakı sürtünmə əmsalını hesablayın. Bərabər sürətli şərti varsa, deməli dartı qüvvəsi bilirik ki, sürtünmə qüvvəsinə bərabərdir. F dartı bərabərdir F sürtünmə. O da bərabərdir mü vurulsun P çəki yaza bilərik. F dartı burada 200'dür. Bərabərdir mü vurulsun çəkimiz də 500'dür. Buradan mü də bərabərdir 0,4. Xatırladım ki, çəki ilə reaksiya qüvvəsi modulca bir-birlərinə bərabər olduğundan mü vur N'in yerinə biz mü vur P çəki də yaza bilərik. Cavabımız olar B variantı. 10-cu tapşırığımıza baxaq. 10-cu tapşırığımızın mən geniş izahını qısa videoda vermişdim. Yenə də qüvvələri çəkək. MC ağırlıq qüvvəsi. Buradan çəkirdik ağırlıq qüvvəsinin perpendikulyar toplananı. MC kosinus alfa. Buradan çəkirdik ağırlıq qüvvəsinin paralel toplananı. MC sinus alfa. Həmçinin sürtünmə əmsalı verildiyindən, deməli burada hərəkətin əksinə sürtünmə də var. F sürtünmə bərabərdir mü vurulsun N. O da bərabərdir mü vur N də perpendikulyar ağırlıq qüvvəsinin perpendikulyar toplananının qiymətinə bərabərdir MC kosinus alfaya. Verilənlərin hər birini yerinə yazmaqla əvəzləyici qüvvənin düsturunu yazaq. F əvəzləyici bərabərdir F dartı çıxılsın F sürtünmə plus F paralel toplanan. F əvəzləyicinin yerinə yazarıq. MA bərabərdir F dartı çıxılsın F sürtünmənin yerinə yazarıq. Mü N plus F paralelin də yerinə MC sinus alfa. MA bərabərdir F dartı çıxılsın mü vur N'in yerinə MC kosinus alfa plus MC sinus alfa. Buradan biz verilənləri yerinə yazsaq, M'in yerinə yazarıq 10 vur A bərabərdir 100 çıxılsın. Mü'nü vermişdi burada 0,2 0,2 vur 10 kütləsi 10'dur. C də 10'dur vur 10. Kosinus alfamız 0,8 vur 0,8 üstə gəl. Yenə kütləmiz 10, C 10, sinus alfamız da 0,6. 10A bərabərdir 100 çıxılsın. Burada eləyər 16, üstə gəl, burada da 60. O da eləyər 100 çıx 76, elər 24. Buradan da A bərabərdir 24 böl 10 eləyər 2,4 metr böl saniyənin kvadratı. 11-ci tapşırığımıza baxaq. Düz xətli hərəkət edən cismin impulsunun proyeksiyasının zamandan asılılığı 20 plus 8t şəklindədir. Hansı ifadə doğrudur? Deməli, biz bilirik ki, qüvvə impulsu vurur, əvəzləyici qüvvə vur delta t'dir. O da impulsun dəyişməsinə bərabərdir. Onda biz P'nin tənliyindən zamana görə teorem alsaq, bizə qüvvəni verər. Deməli, əvəzləyici qüvvəmiz bərabərdir. 20'nin teoreməsi 0, 8T'nin teoreməsi 8 Newton. Deməli, cismə əvəzləyici qüvvə təsir edir. Əvəzləyici qüvvə 0'a bərabərdir, olmaz. Əvəzləyici qüvvə hərəkətin əksinə yönəlir, olmaz. Çünki burada cisim yeyinləşən hərəkət edir, əvəzləyici qüvvəsi də var. İmpulsun dəyişməsi də müsbətdir. Onda cisim bərabər yeyinləşən hərəkət edər, doğrudur. Cavabımız olar D variantı. On ikinci tapşırığımıza baxaq. Şaquli yuxarı istiqamətdə atılan 0,2 kiloqram kütləli cismin baxırıq buradan
Uçuş müddəti 6 saniyədir. Cismin yerə nəzərən maksimal potensial enerjisini hesablayın. Deməli, cismin başlanğıc sürəti şaquli yuxarı atılmışdır. Başlanğıc sürətindən V0-dan kütləsi 0.2 kiloqramdır. Uçuş müddəti 6 saniyədir. Yazarıq T bərabərdir 6 saniyə. T uçuş 6 saniyədirsə, onda T qalxma 6/2 3 saniyədir. Maksimal potensial enerjisini hesablayın deyir. Y potensial bərabərdir mgh. O da bərabərdir. Kütləsi 0.2-dir. C isə 10-dur. H-ın da yerinə qalxma müddətini bilirik. H-ın da yerinə yazarıq. GT kvadrat bölü 2. Biz buradan qalxma müddətindən başlanğıc sürətə tapıb V0 T bölü 2 düsturundan da istifadə edə bilərik. Bərabərdir 2 vurulsun 10 vur 3-ün kvadratı 9 bölü 2. Bu da eləyər 90 joule. Cavabımız olar Y variantımız. 13-cü tapşırığımıza baxaq. 0.4 kilovat saat işi joule ilə ifadə edin. Yazarıq 0.4 kilovatdırsa bunu vata çevirəndə yazarıq 1000 watt. 1 saatın da 3600 saniyədir. Bərabərdir 0.4. Baxarıq buradan vur 36. Yanı da 1, 2, 3, 4, 5 sıfırımız olmalıdır. Bərabərdir. Bir sıfırı buradan silərik. Vergülümüz də gedər. 36-nı 4'ə vurarıq. 144. Yanında da 5 sıfırımız. 4 sıfırımız. 1, 2, 3, 4. Joule. Bu da eləyər 1.440.000 joule. Cavabımız olar C variantı. 14-cü tapşırığa baxaq. Birinci kran yükü H hündürlüyünə 5 saniyəyə, ikinci kran isə eyni yükü həmin hündürlüyə 2 saniyə qaldırır. Bu kranların faydalı güclərin nisbətini tapın. Bilirik ki, N bərabərdir A bölü T'dir. Bərabərdir. A-nın yerinə yazarıq mgh bölü T. H hündürlüyə 5 saniyə qaldırır. İkinci kran eyni yükü, deməli mg eynidir onda. Həmin hündürlüyə H da eynidir. Onda N ilə T olur tərs mütənasib. Onda yazarıq N2 böl N1 bərabərdir tərsinə T1 böl T2 bərabərdir. T1'imiz 5'dir. Böl 2. O da eləyər 2,5. Cavabımız olar D variantı. 16-cı tapşırığımıza baxaq. Faydalı işi 180 joule, faydalı iş əmsalı 90 joule olan mexanizmlə yükü qaldırdıqda görülən tam işi hesablayın. Bilirik ki, faydalı iş əmsalı fiyə bərabərdir A faydalı böl A tam vur 100%. Faydalı işimiz 90%'dir. 90% bərabərdir. A faydalın vermişdir 180 joule. A tamı bilmirik. Vur 100%. Buradan 180 böl A tam bərabərdir 90 böl 100 eləyər 0,9. Buradan da A tam bərabərdir 180 böl 0,9. O da eləyər 1800 böl 9. O da 200 joule. Cavabımız olar B variantı. 16-cı tapşırığa baxaq. İpə bağlanmış cisim harmonik rəqs edir. Cismin təcili maksimum olduğu anda hansı fiziki cəmiyyət sıfıra bərabər olur? Deməli, baxırıq ipə bağlanmış cismimizdə tarazlıq vəziyyətində V0 maksimum olur. İmpulsu maksimum olur. P0'ı. Kinetik enerjisi maksimum olur. Əvəzləyici qüvvəmiz 0 olur.
Təcilimiz də 0 olur. Çünki burada ağırlıq qüvvəsi ilə ipin gərilmə qüvvəsi bir-birini tarazlaşdırır və əvəzləyici qüvvə 0 olur. Təcil maksimum olduğu anda, onda bunun çəkirik amplitud vəziyyətini, maksimum uzaqlaşdığı məsafəni. Burada ağırlıq qüvvəsi mg, ipin istiqaməti dəyişdiyindən, onda burada əvəzləyici qüvvə ortaya çıxır. Deməli, onda təcil olur maksimum. Bu vəziyyətdə cisim yuxarı qalxdıqca sürətini azaldır. Onun sürəti 0 olur, impulsu 0 olur, kinetik enerjisi 0 olur. Bizdən də istəyir ki, hansı fiziki cəmiyyət 0-a bərabər olur? Bunlardan birini seçməliyik. Yer dəyişmə maksimumdur, potensial enerji maksimumdur, yer səthindən ən hündürə qalxmışdır, tam mexaniki enerji dəyişmir, əvəzləyici qüvvə, bəli, maksimumdur, təcil də maksimumdur, impuls isə 0-a bərabərdir. Cavabımız olar Y variantı. 17-ci tapşırığımıza baxaq. Bunu da yenə mən qısa videomuzda geniş şəkildə izah etmişdim. Şəkildə tezliyi 0.5 Hz olan enə dalğa təsvir olunmuşdur. Dalğanın yayılma sürətini hesablayın. Dalğanın yayılma sürəti V bərabərdir lambda nüdür. Bizdən burada nü var, lambda yoxdur. Dalğa uzunluğunun tərifini bilirik ki, bir periodda yayıldığı məsafədir və yaxud iki ən yaxın qabarıq və yaxud da iki ən yaxın çökəklik arasındakı məsafədir. İndi baxırıq buradan, iki ən yaxın qabarıq arasındakı məsafə lambdadır. 1, 2, 3, 4, 5, 6, 7, 8 bölgüdür. Hər bölgümüzdə 5 desimetrdir. Onda 8 vur 5 eləyər 40 desimetr. O da 4 metr. Onda V bərabərdir. Lambda yazarıq 4, nüyə də 0.5 Hz. Bu da eləyər 2 metr böl saniyə. Cavabımız olar B variantı. Növbəti tapşırığımıza baxaq. Qabların dibinə suyun göstərdiyi təzyiq qüvvələri arasında hansı münasibət doğrudur? Təzyiq qüvvəsi F təzyiq bərabərdir P vurulsun S-dir. Onda F təzyiq bərabərdir suyun göstərdiyi təzyiqdir. Burada hidrostatik təzyiq rho G H vur S. İndi birinci hal üçün yazarıq. F təzyiq 1 bərabərdir rho su eynidir hər ikisində. C də eynidir. Birinci də H-dır hündürlük. Oturacağın sahəsi isə 2S-dir. Onda yazarıq F1 bərabərdir rho G H vur 2S. İkinci şəkil üçün yazarıq F2 bərabərdir rho G. Burada H-ın yerinə yazarıq H böl 2. Vur S-i də yazarıq yanına. Bizdən aralarındakı nisbəti istəyir. Deməli F1 rho G H vur 2S oldu. F2 bərabərdir rho G H böl 2 vur S oldu. Onda biz bu ifadələri bir-birinə bölsək, F2 böl F1 bərabərdir rho G H S böl 2 vur 1 bölünsün rho G H vur 2S. Rho G H S'lər ixtisar gedər. 2 vur 2 qalar 4. 1 böl 4. Onda 4 F2 bərabərdir F1'ə. F1 bərabərdir 4 F2. Cavabımız olar B variantı. Növbəti tapşırığımıza baxaq. Kütləsi 12 kiloqram olan cismin həcminin yarısı suya bataraq üzür. Cismə təsir edən Arximed qüvvəsini hesablayın. Bunu da qısa videomuzda izah etmişdim. Üzür şərti varsa, deməli cismə təsir edən, istəyir cismin yarısı suya batsın, istəyir 2də 1-i, istəyir 4də 3-ü, hansı hissəsi batmasına asılı olmayaraq üzmə şərti varsa, ona təsir edən Arximed qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. O da mg'dir. 12 vur 10 bərabərdir 120 Newton. Cavabımız olar D variantı. Həmçinin maye batırılmış cisimdə
üzən cisimdə ağırlıq Arximedə bərabər olduğundan onda onun mayedə çəkisi də sıfıra bərabər olur. Çünki maye batırılmış cisim Arximed qüvvəsi qədər öz çəkisini itirir. Havadakı çəkisi mc'dir. Arximed qüvvəsinə də bərabər olduğundan bu fərqimiz də sıfıra bərabər olur. 20-ci tapşırığımıza baxaq. Pascal böl joule hansı fiziki cəmiyyətin vahidinə uyğundur? Pascal bilirik ki, təzyiqdir. Təzyiqin düsturunu yazarıq. F böl S. Onda biz 1 Pascalın yerinə Newton böl metr kvadrat yazarıq. Joule işin vahididir. Enerjinin F vur S yazarıq. Onda biz 1 Joule'un yerinə Newton vur metrdə yaza bilərik. İfadələri yerinə yazsaq nisbətdə. Deməli, Pascalın yerinə yazarıq Newton böl metr kvadratı böl Joule. Onu da yazarıq vur 1 böl Joule, yəni Newton vur metr. Newtonlar ixtisar gedər, qaldı 1 böl metrin kubu. Bu da bizə verir konsentrasiyanı. Çünki konsentrasiyanın düsturu konsentrasiya vahid həcmdəki molekulların sayıdır. N böl V'dir. N sayıdır, V də həcmdir deyə vahid olur 1 böl metrin kubu. Bugünkü tapşırıqlarımız bu qədər. Testlərin ardını digər videomuzda izləyə bilərsiniz. Sağ olun. Hər birinizə uğurlar.